Hamıya salam dostlar, mən Toğrul Axmet. Mən Əhmədzadə Turan. Bugün ailəvi istirahat mərkəzi olan Bağlar Bağı Alma Bağına gəlmişik. Sizə burada olan gözəl və əyləncəli kadrları çəkib göstərəcəyik. Əvvəlcə sizə qonaqlarımızı təqdim edək. 12 yaşdan aşağıların sevimlisi, yaxşıların dostu, yaxşıların dayağı Rəcəbli Rəhim. Yaxşı, yaxşı, yaxşı. Gəldi, gəl. Salam aleyküm, herkese salamlayıram. Yaxşıların da, yaxşı yok, yaxşıların da olsun. Söhbət elə, bəbət. Bugün gəlmişik, ailəvi istirahat mərkəzi. Nədən danışıq? Alma bağına gəlmişik. Yəni, hündürdən danışıq, işləm. Bəkdən danışıq. Alma bağına gəlmişik bugün. Çox gözəl havadır. Qəşəng, əyləncəli bir gün keçəcək inşallah. İndi isə bizim ikinci məşhur qonağımız Dağlar Canavarı. Alma bağının gözü. İkinci qonağımız Etiş Mıyır. Baş administratı. Hoş gördük. Salamünaleyküm. Salamünaleyküm. Kutbar müəllim. Hoş gəlibsiniz. Dostlar, hər kəs gəlin ortaya keçin, ortamıza keçin. Baş administratı. Baş administratı, buyur öz sözündə sən də. Çox sağ olun, mənə də dəvət elədiyiniz üçün. Çox sağ olun, minnətdaram. Yəni, ailəvi istirahat mərkəzi olaraq Alma bağına təşrif buyurmuşsunuz. Hər birinizi xoş gördük sizləri. Çox sağ Allah razı olsun. İnşallah qabaqda gedən dəqiqələrdə daha çox maraqlı anları çəkib sizin üçün göstərəcəyik. Bununla da hər birinizə təşəkkür edirəm. Çox sağ olun, Turan bəy. Turan bəyə. Mən də sözü alıram və hələkilik burada yekunlaşdırırıq. Etibar bəy, necə idi? Baş administrator. Çox gözəl ləzzət verir həqiqətən də adama. Sürmək hissi yaşadır. Yəni, sürmək hissi yaşadır. Adrenalin, nə tərbal yəni, çıxarda bilərsiniz. Bu mənzərəni görəndən sonra mənzərəni çək. Mən niyə çəksən? Mənzərəni dedim. iPhone-dur, qardaş. Mənzərəni çək, qardaş. iPhone-dur. Məndə Range Rover. Yəni, buradakı mənzərəni görəndən sonra bu adrenalini yaşamaqdan başqa gözəllik nə gözləyə bilərsiniz ki burdan? Əllərinizdə yəni aşağıda qəşəng maye sabununuz da var, yəni təşkil edə bilərik. Yəni bu sabun da var. Deməli sürüşdük, sürüşümüz qəşəng oldu. Sürüşdük. Yəni Rəhimlə ötüşürdü yarada. Bu boyda şeylə qarışıq qayna. Lan çək oğlum. Mən çək. Qarışıq qayna təzələ. Diləşmişəm bu. Rəhimə belə sürüş haqqında təəssüratlarını danış. Çox gözəl sürüş idi. Axırda peynə batmasaydı. Amma yenə də çox super, qəşəng. Burdan bir dostumuz da var, dostumuza da söz verək. Dostumuz, Muxtar bəy, necəsiz? Bir iki cümlə sizdən alaq. Alaq, alaq. Bomba kimi yaxşı şoförlərdir. Amma ki, nə deyim? Havaları olsa da. Haa, bir rol tam bilər, amma nə isə. Bomba kimi, əla, qrisinli, istəyən gəlsin, Luboycu sürə bilər. Luboycu. Biz öyrəndik ki, bizim administrator bizim kanalda izləyir. Bəli. Bizim videolar filan haqqında nə düşünürsən? Bəli, bomba kimi videolar var. Hələ biri var, qalib 07 yuyur, bir maliyyə. O partdadır, amma axırda dalta gəl, biraz qalır. Orasında gördük. Takip eləyin. Yetiş bəy, yəni, buyurun. Yəni, bu adrenalini yaşamaq üçün məhz bura gəlib, yəni... Rəhim bəyə müraciət. Rəhim bəyə, yəni burdakı Turan qardaşıma ən başda olaraq, yəni baş administrator olaraq, yəni Etibar müəllimdir, mənim adım, yəni Etibar bəyə bu cür gözəlliyi, məni çəkməyə gözəlliyi çək. Bu cür gözəlliyi. Siz də gözəlsiniz, Etibar bəy. Mən istə, ən gözəlsizsiniz. İndi kamera arxasında əyləşən xanımlar, yəni ürək gedirlər. Ona görə əsas odur ki, bunları çəkin. Yəni qan qarası. Sözü olur. Rəhim qardaş. Rəhim qardaş çəkin. Əsas odur ki, öz maşınıma keçim. Mən də rəngi də qəşəngdir, Rəhim bəy. Məlumat verin.
Dəcək. Avtomobiliniz haqqında. Axırda necə 4 dönçə atdımsa, yəni peyinlə göydə uçurdu bir dalını gördüm. Hə. Deməli izləyicilər, ATV tantımını çəkirik. Etibar bəy, bunun düzgün adı necə gedir? Bu belə el arasında, yəni ruslarda deyirlər kvadrasikl. Yəni gəlirlər bizdə kvadrasikl də deyirlər. Atapleni nə idi? Əsl cavan maşınıdır. Əsl cavan maşınıdır. Yəni otursuz da. Bu elə də açdıq, yəni satışını eləyir. Bizim əsas məqsədimiz aşağıda, yəni bu çəkiliş üçündür bura çək gətirmişik. Buradakı mənzərəni və bunları sizə təqdim etdik. Bəs Etibar bəy, kimsə gəldi bura. Dedi ki, yəni Torlaxmet kanalından gəlmişik. Bizə nə qədər endirim olacaq? Bəli, izləyicilərə iminli, yəni gəlir göstərir ki, YouTube kanalına abunə olmuşuq və videonu bəyənliklər. Yəni onlara xüsusi endirim, yəni gözlənilir. Yəni gözlənilir, yox, göstərəcəm özüm şəxsən. Yəni bir də yəni ki, o izləyicilərə o güzəştimiz də var ki, yəni kvadrasikl sürənə benzin də tökülür. Yəni ki, o sizə hədiyyədir. Yoxsa benzin tökülmür elə. Əlindən qəşəng. Normalda əslində benzini özləri gətirirlər. Normalda yox əslində. Yəni düzgün qaydada həqiqətən abunə olub, həqiqətən kanala abunə olub bəyənən tamaşaçıya, izləyiciyə. Sağ ol sən Etibar. Mən onu hədiyyə, yəni ki, dəqiqəsi əslində 1 manatdır, 1 manatdır. Yəni ki, 5 dəqiqə pulsuz yəni sürə bilərlər, amma izləyicilər eşidin ki, kanala abunə olmuşam və videonu bəyənmişəm. Sağ ol, sən Etibar! Hər Etibar! Çox sağ olun, yəni bu da sizə qarşı olan... Bu da bizim itimizdir, o da sürmə öyrənir yavaş yavaş. Bu da bizim xaskimiz, Alex, gəl. Alex, gətir. Alex. Tabuş. Alex. Bu da yəni buranın, restoranın ağ saqqal itidir, adı Alexdir. Adı qozu qiymətli altından bura. Bu da? Nə oldu ay bura, niyə qorxdun ki? Alex. Albi. Rəhim, qucaqla da eti. Qucağına götür. Rəhim, qucağına ala bilərsən? Yox. Albi. Gəl. Canavar deyil, canavar. Gəl, gəl bura. Gəl bura. Abim gözünü çək. Gəl, canavar, gəl. Gözünü çək onu, gəl. Albi, gəl bura. Alex. Gördüyünüz kimi, tək. Gördüyünüz kimi bura gəlsəniz, yəni itlər də sizi qarşılayacaq. İtlərlə şəkil pulsuzdur elə. İtlərlə şəkil əlbəttə pulsuzdur. Yəni ki, balaca uşaqdan böyüyə qədər, yəni itlər həqiqətən də sevimlisinə çevrilə bilər. Çünki həqiqətən yəni heç bir narahatçılıq yoxdur. Məsəl üçün gəlib bizim kotecimizdə qonaq ola bilərsiniz. Kotecilərimiz 3, 4, 5 və 6 nəfərlik kotecilərimiz var ki, gəlib qonaq ola bilərsiniz. Yəni heç ara getməyə ehtiyac yoxdur. Bu cürən mənzərəni, bu görə gözəl mənzərəni görəndən sonra insan heç ara getmək istəmir. Alma bağında qalarsan. Necə alma bağında qalar? Alma bağında qalarsan, güzəşləri alarsan, brat. Gəlib kotejlərimizə qala bilərsiniz. Kondisioner olmağına yoxdur, amma kondisionersiz də yəni keçinir. Ay brat. Kondisioner nəyə görə yoxdur? Kondisioner ona görə yoxdur. Yəni ehtiyacımız yoxdur. Bu havaya uyğun, bu havaya görə. İçəridən. Brat. Yox. Alma bağın kondisionerə ehtiyacı yoxdur. Ver mənimə. Təbiət havası. Bu cür mənzərəni qoyub, bu gözəl sərinliyi qoyub kondisionerin altına. Kondisioner şəhərdə də var. Şəhərdə olduğuna görə buranı kənd olaraq, ilusu olaraq, yəni məşhur eləyən buranın havasıdır. Əsasən Oba Etibar müəllim. Şəhər havasıdır. Təşəkkür edirik. Sözlərinizə görə. İki kəlmə danışdı. Etibar müəllim, çox sağ olun. Yəni yağış da yağır. Bu hikmətli sözlərinizdən ötəri sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarıq. Yavaş-yavaş çəkəyə göstərək bizim yerlərimizi filan. İndi sən bizi tanış edək. Bu sözü Muxtara da ver, Muxtar da sən təşəkkürsən. İki diqqət edin. Muxtara sağ ol. Muxtar bəy, ümumiyyətlə Etibar bəy haqqında nə fikirləşdiniz? Baş inspektor. Soğaqmaq adamdır. Bir işə yaramır. 3 dəqiqə sürübsə 5 dəqiqədir. Hörmətə 1 dəqiqə 1 manatı soğuraq sabah. Nə deyim bəy? Sabrasını kəsər. Sabrasını kəsər. Yaxma Etibar. Bu inspektor Etibara aiddir. Mən administrator Etibar. Bəli Turan bəy, siz də öz fikirlərinizi bölüşün. Həqiqətən mən... Bu ATV-ni sürmək necə hiss verdi sizə? Bu ATV-ni sürmək həqiqətən də... Ailəşdən zordur. Heç həz vermədi, çünki sürə bilmədim, ancaq çəkdim. Fikirlərinizi bizlə bölüşün. Bura necə idi, bura haqqında, Rəhim haqqında. Yaxşı. Rəhim haqqında da danışın. Ümumiyyətlə, yəni Rəhim qardaşım da burada iştirakı mənim üçün xoş oldu. Çünki uzun müddətdir ki, videolarda yox idi.
yaxşıların dayağı dediyimiz rəhim qardaş yaxşılara kömək eləyirdi, Robin Hood. Robin Hood nədir? Ona görə yox idi. Amma İtibar bəy bugün videomuza qonaq elədi. İtibar bəy həqiqətən də çox sağ olun. Ürəyi təmiz, saf, qəşəng insandır və bir o qədər də kövrək insandır həqiqətən. Çox qəşəng bir gün keçirdi həqiqətən. Çox ləzzətlidir. Sağ olsun İtibar bəy, təşəkkür edirik. Bizi burada bu... İtibar bəyə də həqiqətən xüsusi təşəkkürümü bildirmək istəyirəm ki, bizə bu alma bağının qapılarını açdı. Ya biz aça bilmirdik, gəldi, bomu çəkdi, açdı. Allah İtibarın da qapısını açsın. Gəlmiş indi, istirahət edirik. Sizə də məsləhət görərdim ki, gəlin buraları görün. Yavaş-yavaş aşağı tərəflərə keçək, görək aşağıda nələr var. Aşağıda. Aşağıda tulan var. İtibar müəllim, bu Turan sürüş haqqında nə deyə bilərsiniz? Turan sürüşü çox qəşəng, mükəmməl sürür. Həqiqətən də bunun sürüşünə quzu kəsim mən. Sürməyə başqa şey. Bir var sürmək, bir də var sürə bilmək. Oba! Deməli, İtibar müəllim, bayaq da qeyd etdiyiniz kimi həmin... Həmin ATV neçə yaşara? Bu ATV əslində 14-15 yaşlı uşaqlar üçün yəni təyin olunur, nəzərdə tutulub. Prosta bunun 25 yaşı var. Yəni cavanlığından, uşaqlığından qalmır. Uşaqlığından qalmır. Apasını Turan. Rəhim bəy, sizin sürüşünüz və Turan sürüşü arasında nə fərq var? Mən sürüyürdüm, yəni. Amma yenə Turan bacar. İtibar müəllim, səncə yəni Turana əla. İtibar müəllim, səncə Rəhim yaxşı sürürdü yoxsa Turan? Əlbəttə Rəhim professionaldır. Çünki Rəhim yekdir, təkdir. Görürsünüz, uşaq kimi sevinir. Uşaq kimi sevinir. Bunun sevincinə baxın. Bunun sevincinə. Görün necə sevinir. Necə sevinirdi İtibar müəllim? Çox gözəl sevinir. Yəni bu gəlir. Onun bu yüzündəki təbəssümə baxın. Bunun təbəssümü bəhs eləmək üçün gör nələrdən ki görün o veri saxlayıb görün İtibar müəllim görün Turan necə sevinir çox gözəl bu yaşda deyirəm uşaqları sevindirmək nəyə çən deyər çünki çox bu yaşda üzündəki sevincə bax onun üzündə onun üzündəki sevincə bax çox həqiqətən həzz verir 07 sürməyin həzzini məhz ATV verir təşəkkürlər hər gün görün Həqiqətən də demək istəyirəm ki, bu ATV-lərə gəlin, sürün, yiyin için kəf eləyin. Görün, hələ də sevinir. Hələ də sevinir. Siz də balaca körpə uşaqlarınızı bu uşaq kimi yəni sevindirə bilərsiniz. Gəlin. Yəni sürün. Sevin, sevin. Bayaqdan ağlımdan çıxıb həqiqətən demək istəyirəm. Yadımdan çıxıb ona görə deyə bilmədim. İndi ağlıma düşdü. İtibar müəllimə xüsusi təşəkkürümü bildirirəm. İtibar müəllim, bəs belə uşaqları sevindirəndə necə hiss keçirirsiniz? Mənim üçün çox qürur hissi duyuram ki, yəni belə bir körpə uşaqları mən sevindirirəm. Bunun ay oğul biraz aşağı elə. Qucağıma alın bunu. Qucağıma alın falan uşaq. Ay. Qucağınızı da. Belə palaca uşaqları gəlib sevindirir. Va! Yunasa içsin dedə. Sən də ona işləyirsən. Allah'ım, necə sevinir. Bir dənə çək. Gəl, gəl. Ha, bunun sıvamı. Ha, bunun sıvamı. Daha bəs. Daha ölənə qədər günah elə.
Bəli, administratorumuz bizə çay gətirir. Gördüyünüz kimi administrator özü özəlləri ilə sizə qulluq edir. Düzdür, heç bir yerdə, heç bir restoranda görə bilməzsə ki, administrator özü qulluq eləsin. Yəni işçilərin göndərmədi, adlərin özü gəlir. Yekunlaşdırma zamanı gəlib çatdı. Etiş müəllimə də böyük təşəkkürlərimizi sunuruq. Bu cür şəraiti yaratdı deyə bizə. Bugünkü günə əyləncə keçirdiyi üçün, bu boyda şəraiti yaratdığı üçün, bizə qulluq elədiyi üçün Turana dəyəndək. Allah canınızı sağ eləsin, vallah var eləsin. Siz də mənim xahişimi yerə salmadınız, gəldiniz, yəni, nümayiş elətdirdiniz. Yeməkləri də icazə vermədilər, yəni əziz izləyicilər icazə vermədilər. Yəni mən də fikrim var idi ki, burada bir yemək stolu da açın, çay stolu yani, dedi, yetər eləyər, yetər bu qədər əzətə salmaq bizim üçün həcalət. Həcalətdir. Valla sizdə bilirəm, öylə utanan sifət yoxdur. Və bununla da videomuzu yekunlaşdırırıq. Sağ olun, hər elin kamerə. Hər birinizi, videoyu izləyin, izləmədə qalın.